Tatlı çamak işi. Pive reklamı çekersin. Piveniz de var. Mömine Hatun. Əsabi kəf. Arpa çay. Oğlunuz Naxçıvanlıdır. Yox. Heç bilmirəm bu xəbəri sizə necə deyim. Bəlkə belə deyil. Bəlkə belə. Bəlkə belə. Yoxsa belə. Bəlkə belə. Tapdım. Belə deyəcəm. Çayını verin. Təbrik edirəm. Sizin oğlunuz hamilədir. Yox, başqa şeydir. Sizin oğlunuz xərçəkdir. Aa, nə yaxşı. Mən də şir bilirəm. Xərçəklə də şir yaxşı olur deyir. Siz mənə səhv başa düşdünüz. Sizin oğlunuz rakdır. Mən indi nə edəcəm? Başımı hansı divara vurum? Bu divara. Narahat olmağa dəyməz. Rak pivə ilə zor gedir. Bu həyatda hərə bir cürdür. Amma bizim pivələr başqa cür. Və hər bir cürlə zor gedir. Pivə pivələri zor gedir, ünvanımız zor gedir.